Bütün hallarda dəqiqləşmiş bir neçə məsələ var. Azərbaycan tərəfi Qarabağla bağlı mövqeyini qətləşdirdi və konkret olan əməliyyatlarla da bağlı qeyri-rəsmi şəkildə tarix vermiş oldu. Bölgədəki Rusiya sülhməramlarla bağlı tarix vermiş oldu və bu tarixin bir hissəsini də Paşinyanla bağlı vermiş oldu. Bütün bu 2024-cü ilə qədər, məsələn, gəlin ifadə eləyək ki, 2024-cü ilin 1 yanvarına qədər ki müddətdə Paşinyan üçün ölüm və qalım savaşı olacaq. Sözün əsl mənasında sülh müqaviləsi prosesini özünün də siyasi varlığı ilə hibridləşdirib mübarizəni davam elətdirəcək. Çünki biz dərhal sonra bu açıqlamaların fövqündə bəzi ciddi məsələləri görmüş olduq. Vardan yana açıqlamaları idi. Ermənistan müxalifətinin bütövlükdə Qarabağ üzərindən dərhal özdə Paşinyanı hədəfə alması məsələsi idi. Və elə hesab edirəm ki, qərbə yönəlik mesajlarının artıq açıq şəkildə verilməsi və hətta İttifaq dövləti mesajı üzərindən KTMT-nin və MDB-nin belə hədəf alınması məsələsi meydana çıxacaq.